Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam etiqadı dərsindəyik. Yadımızdadırsa, keçən dərsimizdə biz nübüvvət bölməsinə giriş elədik. Müəyyən məsələlərə toxunduq. Sonda gəlib dedik ki, nübüvvət bölməsi bir ümumi nübüvvət olaraq araşdırılır, izah olunur. Bir də xüsusi nübüvvət. Biz ümumi nübüvvət barəsində keçən dərsimizdə demək olar ki, bir xeyli məsələlərə toxunduq. Bundan artıq ümumi nübüvvət barəsində maraqlanmaq istəyənlər daha geniş kitablara, daha artıq digər əlaqəli olan kitablara müraciət edə bilərlər. Bugündən isə xüsusi nübüvvət barəsində keçəcək. Xüsusi nübüvvət, yəni İslam peyğəmbərinin özü barəsində. Bir dəfə peyğəmbərlər ümumi olaraq araşdırır, ümumiyyətlə peyğəmbərlik barədə. Bir də bizim mövzumuz İslamdır deyə İslam peyğəmbərinin özü barəsində. Bu dəfə peyğəmbərliyin bir nümunəsi olan Həzrəti Muhammed Aleyhisselamın özü barəsində danışacaq ki, görə Həzrəti Muhammed Aleyhisselamın peyğəmbərliyini necə ispat etmək olar və yaxud da necə ispat edilib. Deməli, ümumi nübüvvətdə danışdığımız kimi ki, peyğəmbərli üç yolla ispat etmək olar. Allahın peyğəmbərini üç yolla tanımaq olar. Biri möcüzə idi, biri özündən əvvəlki peyğəmbərin şəhadəti idi, biri də bir sıra faktların məcmusu idi. Həzrəti Muhammed Aleyhisselam barəsində də hər üç yolla Həzrətin peyğəmbərliyini ispat etmək olar. Birinci yol möcüzə yoludur ki, Həzrəti Muhammed Aleyhisselamın möcüzə yolu ilə peyğəmbərliyini ispat etmək olar. Biraz bu barədə danışacağıq və ilk olaraq Həzrəti Muhammed Aleyhisselamın möcüzələrindən biri Qurani Kərimdir. Qurani Kərim Həzrəti Muhammed Aleyhisselamın möcüzələrindən biridir və ən böyüdür, ən əzəmətlisidir. Və burada deyəcəyik ki, Qurani Kərimin özü də bir neçə cəhətdən ecazkardır, möcüzəvidir. Ecazkar, yəni yadınızdasa demişdi, ecazkar, yəni aciz qoyan. Möcüzə sözü də aciz sözündəndir. Ecazkarlıq da bu babdandır. Yəni möcüzəvidir. Qurani Kərim özü bir cəhətdən yox, bir neçə cəhətdən möcüzəvidir, ecazkardır. O ecazkar tərəflərindən biri onun ədəbi ecazkarlığıdır. Yəni alimlər deyirlər ki, Quranın ədəbi tərəfi ecazkarlığa malikdir. Ki o barədə bir azca danışmaq istəyirəm. Bu alim öz kitabında bir yerə qədər ayırıb. Təbii ki, hamısını demək istəməyəcəm. Elə bilirəm ki, sizi yorar, sizə sıxıcı gələr. Amma hər kəsin daha çox hansı tərəfi barəsində marağını çəksə, adiyyatı kitablarla maraqlanıb daha geniş şəkildə mütaliə edə bilər. Onu da deyim ki, bu barədə çoxlu kitablar yazılıb, hətta Azərbaycan dilinə də tərcümə olunmuş kitablar vardır. Xüsusən Quranın ecazkarlığı adında kitab tərcümə olunub, yadıma gəlir ki, belə bir kitab vardır. Əziz tələbələr müraciət eləyə bilərlər. Amma mən qısa-qısa da olsa toxunmağı məsləhət bilirəm. Quranın ədəbi ecazkarlığı barəsində danışacağıq. Deyəcəyik ki, yadımızdadırsa demişdik ki, ümumiyyətlə, möcüzələr hər ümmətdə ən mühüm olan, belə həmin zamanda ən mühüm inkişaf etmiş, ən qlobal olan mövzulara aid baş verirdi. İslam Peyğəmbərinin dönəmində də söz sənəti, şairlik çox inkişaf etmişdi. Bilirsiniz tarixdən ki, onlar bazarlarda, onların bir müəyyən günləri vardı. Həmin günü bazarda yığışırdılar. Söz xiridarları, söz deyənlər orada olurdular, cəmləşirdilər və müxtəlif hadisələr baş verirdi, şeirlərini oxuyurdular və özlərinə uyğun bir tədbir keçirirdilər. Yəni, onlar sözlə bağlı o qədər onlar üçün mühüm idi ki, bununla bağlı tədbirləri olurdu. Sözlə bağlı, şeirlə bağlı, şeiriyyətlə bağlı onların tədbirləri olurdu. Ona görə də Həzrəti Muhammed Aleyhisselamın möcüzəsindən birinin Quran olması və Quranın həmin o ədəbi cəhətdən ecazkarlığı çox effektiv oldu. Doğrudan indi burada da bir-iki məsələni deyəcəyik ki, həmin dönəmdə
Peyğəmbər sələvatullahın təqdim elədiyi bu Quranı artıq onlar başa düşürdülər. Əksəriyyətinin etirafı bu olurdu ki, bu bəşər sözü deyil. Hazreti Muhammed Aleyhisselam'a ait bir söz değil. Birazdan bunu yine diyeceğiz karşıda. Ancak burada da yine diyorum ki Hazreti Muhammed Aleyhisselam onlar bilirdiler ki Hazreti Muhammed Aleyhisselam hiç məktəbə getmiyip, hiç bir müəllimi olmayıp, o yazıp oxumağı bilmir. Elbette bu Allah'ın izniyle böyle olmuştu. Allah özü onu belə saxlayırdı ki insanlar onu daha yaxşı qəbul eləyə bilsinler. Ve o 40 yaşına kadar hamı onların içinde büyümüştü ve onlar bilirdiler ki bu ne kitab oxumayıb, ne yazı yazmayıb, ne bir müəllim görmüyüb, ne heç vaxt elmi söhbət etmeyib, elmlə danışmayıb. 40 yaşında bir nəfərin gəlib belə bir sözlerden danışması doğrudan da möcüzədir. 40 yaşına kadar heç bir elmi fəaliyyəti olmayan bir kəsin gəlib bu kadar büyük əzəmətli sözler danışırsa və o Quran ki deyil, onun ki o kadar ədəbi ecazkarlığı var, ümumiyyətlə ədəbiyyat cəhətindən çox bəlağətli və fəsahətlidir, indi danışacaq o barədə. Bəs bu onun göstəricisidir ki, bu kitab, bu deyilən sözler onun özünün deyil. Bəs kimindir? Yəqin ki onu qeybdən gələn sözlərdir və bunu Peyğəmbər kimi qəbul etmək olar. Özüm bu tarix barəsində sizdə təsəvvür yaratdım ki, xəbəriniz olsun ki, nə baş verir. Yəni, Hazreti Muhammed Aleyhisselam niyə 40 yaşına qədər elmə tərəf getməyib, niyə onun üçün bir fürsət yaranmayıb, nə üçün o heç bir müəllim olmayıb, elmlə maraqlanmayıb. Çünki bunlar ona görə idi ki, o gətirib belə bir söz deyəndə deməsinlər ki, bu onun özünün sözləridir. Bilinsin ki, bunun özünün sözləri deyil. Və Qureyşin söz ustaları Qurana qarşı təəccübləndilər, xeyli təəccübləndilər. Hətta tanınmış, tarixdə çox məşhur olan bir hadisədir Vəlid ibn Müğeyrə barəsində deyirlər ki, o çox böyük söz ustasıydı. Bu Gafir surəsini eşidəndən sonra dedi ki, Allah'a and olsun ki, Muhammeddən elə bir kəlam eşitdim ki, İndiyə qədər insanlar, bəşər belə bir kəlam deməyib. O olduqca gözəl və şirindir. Budaqları bardığı və kökü yerin dərinliklərini işləyən ağac kimidir. O bütün kəlamlardan yüksəkdə dayanır. Heç bir kəlam ondan uca ola bilməz. Və hamı da bilir ki, Vəlid ibn Müğeyrə doğrudan da fəsahət və bəlağət cəhətindən söz ustası idi. Ütbə ibn Rəbiyə barəsində də bunu deyirlər. Fussilət surəsini eşidəndə o belə demişdi ki, həqiqətən elə bir söz eşitdim ki, Allaha and olsun ki, indiyə dək onun bənzərini eşitməmişdim. Allaha and olsun ki, onun sözləri nə şiirdir, nə sihirdir, nə də kahinlikdir. Bu barədə tarixdə nə qədər desəz hadisələr var ki, mən iki dənəsini tanışdığı üçün oxudum. Və müşriklərin Quranla qeyri-sağlam mübarizəsi barəsində danışacaq ki, onlar görürdülər ki, artıq bu sözləri hər kəs eşidirsə, çünki insanlar o dönəmin adamları söz ustalarıdır deyə, sözdən xəbərləri var deyə, bu kəlamları eşidən kimi onlar valih olurlar. Onlar və Peyğəmbərə tərəf meyillənir. Ümumiyyətlə, bu sözün ecazkarlığı artıq, bu Quran ecazkarlığı artıq dillərdən dilə çıxır. Ona görə də hər bir yolla onun qarşısını kəsməyə çalışırdılar. Bir neçə yollara əl attılar. Onlardan biri buydu ki, insanları ona qulaq asmağa tərəf qoymurdular. Məsələn, Tufeyl ibn Əmir Dusi barəsində məşhur hadisədir, yəqin ki, çoxunuz eşitmişsiniz. Ona çox deyirdilər ki, onun kəlamlarına qulaq asma. O da bir əzəmətli insan idi, bir qəbilənin, səhv etmirəmsə, hansısa bir qəbilənin başçısı idi, ya qəbilədə nüfuzlu şəxslərdən biri idi. O deyir ki, mən Peyğəmbər ki, Quranı oxuyurdu, mən onun hər yanından keçəndə əlimi qulağıma qoyurdum, elə eləyirdim ki, onu eşitməyəm. Sonra bir dəfə dedim ki, axı, mən böyük insanam, mənim bir iradəm var, hələ bir qulaq asım, görüm, nə deyir bu? Deyir, mən onun sözlərinə qulaq asdım, ondan sonra gördüm ki, doğrudan da bu Quran kimisi yoxdur. Onun sözləri belə deyir, Allaha and olsun, Qurandan daha gözəl və daha ahəngdar bir kəlam eşitməmişəm. Bax, insanlar meyillənməyə bilmirdilər. Quran həqiqətən də onları belə deyək, təəccübləndirirdi. Quran ecazkarlığı olan ürəklərində təsirli olurdu. Və müşriklər başqa bir yola əl atırlar. Bu yolda artıq Quranın bir sehr olmasıydı. Artıq bir mənada birinci mərhələdə uduzdular. Dedilər ki, bəli, onun bir
qeyri-adiliyi var, bəşər sözündən yuxarılığı var. Burada uduzlar deyil, növbəti bir məsələni gündəmə gətirdilər ki, bəli, o sehirdir. Doğrudan da insanları ki, özünə çəkə bilir, onun ki, belə bir ecazkarlığı var, bu sehirdir. Və Peyğəmbəri də sehir edən kimi adlandırdılar. Və hətta bir məclis təşkil etdilər, orada Darun Nədva deyilən bir yerdə bir tədbirlər oldu. Orada dedilər ki, biz hamıya elan edək, ümumiyyətlə bu sözləri yaymağa başlayaq ki, bu kişinin danışdığı, bu kişinin dedikləri sehirdir və hamını ofsunlaya bilər. Ona görə də hər cür yollan qaçmaq lazımdır. Quran o həmin hadisə barəsində deyir ki, Quran barəsində həmin adam fikirləşdi və ölçdü biçdi. Ölüm olsun ona, necə ölçdü biçdi? Yenə də ölüm olsun ona. Necə ölçdü biçdi, sonra nəzər saldı, sonra üz gözünü turşutdu və qaş qabağını tökdü. Sonra da üz çevirdi, təkəbbür göstərdi və dedi, bu öyrədilmiş sehirdən başqa bir şey deyil, bu yalnız bəşər sözüdür. Bax, belə bir hadisələr Peyğəmbər dönəmində baş verdi. Bunları ona görə mən deməyə dedim ki, sizdə bir təsəvvür yaransın ki, görün doğrudan da təzə nazil olan Quran ayələri bunlardan nə qədər təsir edirdi ki, bunlar artıq etinasız ola bilmirdilər. Görürdülər ki, insanlar qulaq astıqca onun ecazkarlığından təsirlənirlər, ədəbi ecazkarlığından təsirlənirlər. Əlbəttə bir məsələni də gündəmə gətirib alim, buyurur ki, Quranın ədəbi ecazkarlığı təbii ki, hamıya müyəssər deyil. Çünki Quranın ədəbi ecazkarlığının içində fəsahət və bəlağət də vardı və digər tərəfdə vardı, digər mövzularda vardı. Ona görə də hamı üçün möcüzə olmaya bilər. Amma həminki dönəmdə onlar üçün, çünki onların həm ərəb idilər, həm fəsahət və bəlağət elmlərindən xəbər var idi, onlar söz ustaları idilər deyə, təbii ki, onlara ecazkar idi bu cəhətdən. Təbii ki, Quran bir neçə cəhətdən ecazkardır və Quranın bu ecazkarlığı da o cəhətdən onları qani edirdi və onlara təsirli idi. Bu alim burada həmin o ecazkarlığı təşkil edən ünsürlərdən 3 dənəsini gətirir. Amma özü deyir ki, bəzi alimlər bunu 6-ya qədər çatdırıblar. 3 dənəsi barəsində bu kitab danışıb. Biraz da nümunələrdən gətirib. Ancaq mən nümunələrini deyib sizi yormayacağım. Elə dediyi 3 dənə növünə toxunacağım. Ecazkarlığı 3 növünə toxunacağım. Bu alimin dediyi kimi. Ondan sonra Quranın digər ecazkarlığına keçid alacaq. Birinci bu ki, Quranın fəsahəti barəsində buyurur ki, Quranın fəsahəti, yəni axıcı və lazımı gözəlliyə malik olan sözə fəsih söz deyilir. Fəsih kəlam isə odur ki, onu təşkil edən ayrı-ayrı sözlər fəsih olmaqla yanaşı, fəsahətli olmaqla yanaşı, həm də bir-biri ilə tam şəkildə uyğun və ahəngdar olmalıdır. Hər hansı bir dolaşılıqdan uzaq olmalıdır. Belə bir kəlam cazibədar və lətafətli olar və heç bir çətinlik olmadan tələffüz olunur. Ki, ümumiyyətlə, fəsahətlilik, Quranın fəsahətliliyi nə deməkdir? Mən alimin dediyi kimi bir neçə cümlə ilə onu sizə çatdırdım. Burada təbii ki, müəyyən misallar çəkib, Quran ayəsilərindən misallar çəkib, onun necə fəsahətli olduğunu göstərib. Mən onları oxumaqla sizi yormaq istəmirəm. Hər kəsə maraqlı olsa, kitablara əlaqədar kitablara müraciət eləyə bilər. Quranın bəlağəti barəsində buyurur ki, Quranın bəlağəti budur ki, fəsahətlə yanaşı, həm də vəziyyət və şərait də tam şəkildə uyğun olsun. Dinləyicinin xüsusiyyətləri, qarşı tərəfin xüsusiyyətləri, kəlam deyildiyi şəraiti danışan şəxsdən bir sıra məsələlərə riayət etmək, qısa və ya geniş danışmağı, məsələni nəqli, yoxsa əmr cümləsi şəklində bəyan etmək, təkidlə və yaxud da təkidsiz demək və s. kimi şeylər tələb olunur. Yəni, həmin şərait, həmin deyən kəs, ümumiyyətlə ətraf, ümumiyyətlə hansı sözlər, hansı dərəcədə deyilsə təsirli olar, bir məsələni belə demək lazımdırmı, yoxsa başqa cür demək lazımdır, bu şəraitdə bu metodla deyilməlidir, digər şəraitdə eyni mətləb artıq başqa bir metodla deyilir. Və s. və ilaxir kimi məsələləri demək olar. Burada məsələn, müxtəlif misallar gətirib ki, Quran şəraitə uyğun çox bəlağətli şəkildə
o mövzunu gündəmə gətirirdi. Yəni şəraiti nəzərə alırdı, insanlara təsir belə deyək, keyfiyyətini nəzərə alırdı və o həmin fəsahətli cəhətinə bu şəraiti nəzərə aldığı kimi də eyni zamanda fəsahətlə onları deyirdi. Bəlağət və fəsahət eyni zamanda olurdu ki və bu da çox söz ustası tərəfindən də çox diqqəti cəlb edə bilir, həm də qarşı tərəflərə çox təsirli olur. Bax, bu da Quranın fəsahət və bəlağət tərəfi. Bu alim burada mənalardakı, burada üçüncü ünsürlərdən biri də ibarələrin nizamlı və mənaların harmonik olmasını da gətirir. Və burada da bir neçə dənə surələrdən misal gətirir. Deyir ki, bax, burada həmin o harmoniklik də, mənalardakı həmin o harmoniklik də izlənilir. Bu, Quranın ədəbi ecazkarlığı barəsində idi. Bəli, bura qədər Quranın ədəbi ecazkarlığı barəsində danışdıq. İndi isə Quranın digər ecazkar tərəflərinə toxunuruq. Onlardan ikincisi isə qeybi xəbərlərdir. Quran ecazkar tərəflərindən digəri isə ikincisi isə qeybi xəbərlərdir. Ümumiyyətlə, Quranda bir neçə cəhətdən qeybi xəbərlər verilir. Biri budur ki, Allah barəsində, onun cəmal, cəlal sifətləri barəsində. Çünki qeybdir, Allah özü qeybdir, yəni görsənməyən bir şeylərdir. Həmçinin mələklərdən danışılıb, cinlərdən, bərzəxdən, ahirət aləmindən, cənnətdən, cəhənnəmdən və onların xüsusiyyətlərindən. Bütün bu tip qeybi xəbərlərdən danışırıb. Başqa bir qeybi xəbərlər keçmişdə baş vermiş, amma tarixdə heç bir izi qalmayan hadisələrdən danışırıb. Müxtəlif hadisələrdən, peyğəmbərlərin həyatından tutmuş, digər baş vermiş olaylardan, hətta insanın yaradılışındakı hadisələrdən və s. və ilaxir kimi məsələlərdən Quran danışıb, qeybi xəbər kimi bunu demək olar. Və bir də gələcəkdə baş verəcək, amma qəti şəkildə proqnoz verilməsi insanlar üçün heç cür mümkün olmayan hadisələrdən də Quran danışıb. Bu alim deyir ki, biz bu kitabda bu məsələlərə toxunacağıq. Və bu deyir ki, Quranın verdiyi bütün xəbərlərin, hətta bircə səhv belə olmadan tam şəkildə doğru çıxması bu kitabın Allah tərəfindən olmasını təsdiqləyir və onun başqa bir ecazkar cəhətini də aşkara çıxardır. Quranın verdiyi bütün proqnozların, gələcək barədə verdiyi bütün proqnozların, baxmayaraq ki, Quran həm Allah, bərzəx, filan bu cür məsələlər barəsində deyib, ki, bunu insan qiyamətdə biləcək və yaxud da Allahın əqli cəhətdən varlığının ispatı ilə bilir. İkinci budur ki, keçmişdəki hadisələrdən danışıb, bu da onun qeybi xəbərlərdən bir mənada qeybdən xəbər verməsidir. Yəni, keçmişdə heç bir izi qalmayan hadisələrdən xəbər verir. Amma bunların ikisinə də tam yəqinimiz çatmasa da və insanlara bunun bu tərəfdən ecazkar olduğunu sübuta yetirə bilməsək də, amma üçüncü cəhətdən bu ecazkarlığı, baxmayaraq ki, bir dindar üçün yuxarıdakı iki tərəf də ecazkardır. Yəni, doğrudan da Quran heç kəsin etmədiyi bir şey eləyib. Ahirət barəsində xəbər verib, digər məxluqlar barəsində, mələklər, cinlər barəsində, bərzəx barəsində, cəhənnəm, cənnət barəsində, ümumiyyətlə, Allahın özü və sifətləri barəsində bizə xəbər verib. Dindarlar üçün bu da ecazkar tərəfidir. Eyni zamanda bizim heç bir tarixdə olmayan, ağlımıza gəlməyəcək hadisələr barəsində, keçmişdə baş vermiş hadisələr barəsində xəbər verir dindarlar üçün, mütədəyyin insanlar üçün bunlar əlbəttə ki, ecazkardır. Amma üçüncü tərəfdən olan qeybi xəbərlər barəsində dediyi sözləri insanlar da görə bilirlər. Yəni, bütün insanlara müyəssərdir bunu anlamaq və görmək. Və müxtəlif məsələləri demək olar. Tarixdə olan o hadisələrdən bir neçəsini kitab gətirib, mən də sizlər üçün demək istəyirəm. Biri, Romalıların İran üzərində qələbəsi idi. Bilirik ki, əvvəlcə İranlılar, Sasanilər Bizansa qalib gəlmişdilər. Ancaq Allah mütəal xəbər verdi ki, xəbəriniz olsun ki, yaxın bir zamanda, bir neçə il ərzində tezliklə bu dəfə Romalılar qalib gələr. Ayə belədir.
Əlif, Lam, Mim, Rumlular məğlub oldular, ən yaxın bir yerdə, lakin onlar bu məğlubiyyətlərindən sonra qalib gələcəklər. Bir neçə ilin içində, əvvəl də, sonra da hökm Allahındır, o gün möminlər sevinəcəklər. Bir neçə ili, alimlər deyilə bir neçə il, yəni 3-dən 9 il arasında olmalıdır. Ki, neçə il çəkməmiş, təbii ki, bu hadisə baş verdi və bu tarixə də artıq bəlli bir hadisədir. Həm bunu Peyğəmbər dönəmində gördülər, alimlərin Allahı xəbər verdi, Peyğəmbər də onu insanlara çatdırdı və bu hadisədə baş verdi. Və bu tarixdə qaldığına görə, Quranda da bu yer aldığına görə insanlar üçün bu Quranın ecazkar tərəfindən ola bilər. Yəni qeybi xəbərdir, qeybi xəbərin varlığıdır. Başqa bir qeybi xəbər müsəlmanların Bədr döyüşündəki qələbəsindən xəbər verirdi. Hələ döyüş olmamışdan əvvəl alimlərin Allah xəbər vermişdi ki, yoxsa onlar biz intiqam ala biləcəyik deyirlər. Bu dəstə mütləq məğlub olacaq və arxa çevirib qaçacaqdır. Ki ondan sonra Bədr döyüşü oldu. Baxmayaraq ki, Bədr döyüşündə müsəlmanlar qarşıdakı düşməndən 3 dəfə az idi, ancaq möcüzəvi şəkildə də olsa Bədr döyüşündə müsəlmanlar qalib gəldilər. Bax, bu xəbəri də alimlər Allah əvvəlcədən Quranda demişdi. Və Peyğəmbərin əvvəlki Məkkədən çıxdı getdi, sonra Məkkəyə qayıtması xəbərini də alimlər Allahı buyurmuşdu Quranda. Quranı sənə vacib buyuran Allah sənin qayıdacağın yerə qaytaracaqdır. Və bunun kimi hadisələr nə qədər desəz var ki, Quranda hər hansısa bir xəbərlər deyilib və sonradan o xəbərlər yerinə yetirib. Bəzi alimlər Quranın qeybi xəbərlərdən də, qeybi xəbərləri də insanlara çatdırmasın Quranın ecazkarlığı kimi bilirlər və yazılarında da, kitablarında da bunu belə qeyd edirlər. Alimlər üçüncü ecazkarlığı metodla məzmun arasında tam uyğunluğun olduğunu deyirlər. Yəni, onların dediyi budur ki, Quran ki 23 il ərzində nazil oldu və müxtəlif şəraitlərdə nazil oldu. Peyğəmbərin 23 il ərzində həqiqətən çox keşməkeşli bir həyat sürdü. İstər müharibələrdə oldu, əvvəl vaxtlarda çox təhdidlər oldu, təhqirlər oldu, Peyğəmbəri çox qorxulu hadisələr oldu. İstər ondan sonra Peyğəmbərin Mədiniyə köçməsi oldu, Mədinədə başqa bir şərait oldu, başqa bir hadisələr baş verdi. Sonra Peyğəmbərin müxtəlif döyüşləri oldu. Peyğəmbər ömrünün bəzi vaxtlarını 3 ilə yaxın Əbu Talib dərəsində ac qaldı, yaxınlarını itirdi. Bax, bütün bu hadisələrin hamısı 23 il başdan ayağa Peyğəmbər həyatında həqiqətən çox fərqliliklər, çətinliklər, keşməkeşli bir illər oldu Peyğəmbərin bu illəri və hər anda Peyğəmbər ümumiyyətlə, yəni 23 il ərzində mütəmadi vəhy nazil oldu. Mütəmadi vəhy nazil oldu ki, sonda həmin o vəhy bir kitab şəklinə salındı, yəni bir kitab oldu. Bax bu vəhy ki, artıq bir bütöv konsept. Kitabdan məqsədim bütöv konsepsiya deməkdir ki, artıq bitdi və o bir bütöv həqiqət oldu. Bax, bu həqiqəti, bu bütöv konsepsiyanı başdan ayağa oxuyanda orada heç bir öz məzmununda heç bir naqislik və heç bir fərqlilik müşahidə olunmur. Yəni, axı o qədər ki çətinliklər olub, əgər bəşər sözü olsaydı, əgər Peyğəmbərin öz fikri olsaydı, əvvəl dediyi sözlərlə, əvvəl dediyi həqiqətlərlə 23 ildən sonraki həqiqətlərin arasında fərq olmalıdır. Çünki Peyğəmbər orada artıq bilirsiniz ki, yəni insan belə bir varlıqdır ki, o böyüdükcə və yaxud da hadisələrin içinə düşdükcə, çünki Peyğəmbər 40 yaşına qədər heç bir hadisələrdə bir mənada yox idi. Hətta ömründə 2 dəfə xaricə ziyarəti olmuşdu, yəni xaricə getmişdi ticarətlə bağlı. O vaxta qədər də heç bir hadisə olmamışdı. Amma bu 23 il onun həyatında tamam fərqli bir dönəm olub. Amma baxırıq ki, Bəsətin əvvəlində, Peyğəmbərliyə seçildiyi ilk vaxtlarda nə deyibsə,
23 il ərzində həmin sütunlar qalmaqdadır. Həmin məsələlər qalmaqdadır. Heç bir fikir ayrılığı yoxdur. Heç bir təzad yoxdur. Heç bir ziddiyyət yoxdur. Və bir mənada həm əxlaqi, həm tarixi, həm ictimai, hüquqi və s. zəminlərdə heç bir uyğunsuzluq görsənmir. Bax, bu onun göstəricisidir ki, bu insanın işi deyildi. Yəni, bir insan mütləq o 23 il ərzində böyüyürdü, dəyişirdi, onun fikri dəyişməliydi, onun metodu dəyişməliydi, onun bir mənədə həyata baxışı dəyişməliydi, onun bütün bunların hamısı ola bilərdi, amma olmadı. Bu da onu göstərir ki, o vəh əslində Peyğəmbərin öz sözü deyil idi. Bəşər sözü deyil. Çünki bəşər sözü olsaydı, mütləq orada dəyişikliklər ola bilərdi. Ona görə də bunu da bəzi alimlər Quranın ecazkarlığı kimi gündəmə gətirirlər ki, onun ecazkarlığından biri budur ki, əvvəldən axıra mütaliə eləsən, bir dənə uyğunsuzluq, ziddiyyət, təzad görsənmir. Başqa bir ecazkarlığını o Quranın başqa ecazkarlığını Quranı gətirən bir kəsin şəxsiyyəti ilə bağlayırlar. Deyirlər ki, Quranın ecazkarlığının bir tərəfi də budur ki, bu Quran Hz. Muhammed əleyhissalama nazil olub. O kəsə ki, o 40 ili, o 40 il ərzində heç vaxt elmlə məşğul olmayıb, yazmağı, oxumağı bilməyib ki, əlbəttə mən haşiyə olaraq bayaq da dedim, yenə deyirəm ki, bu Allahın özünün istəyidir belə olsun ki, çünki Quranın bu tərəfdən ecazkarlığı insanlara məlum olmadı. Çünki əgər o müəyyən istedadlılığını ortaya qoysaydı və hamı onun necə bir istedadlı olduğunu əvvəldən bilsəydilər, o əvvəldən elm adamı kimi məlum olsaydı, artıq onun gətirdiyi sözlərdə kimsə bir mənada çox da təəccüblənməyəcəkdi. Amma özlərinin arasında böyümüş bir kəs, 40 il ömür sürmüş bir kəsin gəlib belə bir şeylərdən danışması artıq bir mənada insanları çox təəccüblü gəlirdi və insanlar başa düşürdülər ki, yəni, bilirsiniz, mən keçən dərsdə də dedim, yenə də deyirəm, siz müşriklər heç vaxt xristiyanlar və yahudilər var idi, onlar yaxşı bilirdilər. Bunlar barəsində birazdan danışacaq. Amma müşriklər idi əsas cəmiyyət. Siz təsəvvür edin ki, onlara gəlib çox fərqli sözlər deyilirdi. Gəlirdi onlara deyilirdi ki, bir Allah var və cənnət, cəhənnəm var və sizin gördüyünüz bu işlərin hamısı pisdir. Çünki Ərəb cəmiyyətində çoxlu pis işlər var idi. Onlar pisdir və bu kəsdə ki, sizin indiyə qədər içinizdə böyüyüb və bu kəs o Allahın nümayəndəsidir, rəsuludur, elçisidir. Bunlar çox fərqli yanaşmalar idi və qarşı tərəf çox təəccüblənirdi. Onlar neçə dərəcə dəyişilməli idilər, yəni tamam baxışları dəyişilməli idi. Ona görə də bir mənada Quranın bir neçə cəhətdən ecazkar olması bir mənada da başa düşüləndi. Gərəkdir də elə belə olaydı. Çünki onlar o möcüzələrin birində də deyildiyi kimi, möcüzələrin, yox, Peyğəmbərlərin ispatının bir bəndində də deyildiyi kimi, bax, bu şeylərin, bu hadisələrin, bu nüansların məcmusu insanlarda yəqin yaradırdı. Onlar bir tərəfdən də bu cəhətdən fikirləşir, doğrudan da bu Peyğəmbərdir. Doğrudan da bu elə bir kişidir ki, daha doğrusu belə, doğrudan da bu elə bir kişidir ki, bu bizim gözümüzün qabağında böyüyüb, boya başa çatıb və indi gəlib bizə bu sözləri deyir. Yəni, biz bunu tanıyırdıq ki, bu elm adamı alim deyil, amma alim olmuyor, yəni necə belə sözlər deyə bilər, doğrudan da bu söz bəşər sözü deyil. Yəni, insanlar belə də, bu da bir təsir edən amillərdən olurdu. Onların Quranın vəhyin ilahi olmasına, bəşəri olmamasına bir yəqinlik yaradırdı. Ona görə də bəzi alimlər də bu nüansı da Quranın ecazkarlığından biri kimi saymışdılar. Başqa bir Quranın ecazkar tərəfini alimlər elm cəhətini vurguluyurlar. Əlbəttə bilirsiniz ki, Quran elm kitabı deyil. Quranda Quran tarix kitabı deyil, Quran elm kitabı deyil, Quran tibb kitabı deyil, Quran nə bilim astronomiya kitabı deyil, Quran hidayət kitabıdır.
Quranın məqsədi insanları hidayət etmək. İndi burada müəyyən elmi məsələlər də deyə bilər, tibbi aid olan məsələlər də deyə bilər, qeybdən də xəbər verə bilər, müəyyən tarixi hadisələrə toxuna bilər. Bu cəhətdən biz bunu bilirik. Ancaq bununla belə bütün o məsələlərin də müəyyən qədər toxudur. Məsələn, 1400 il bundan əvvəl deyilmiş elmi məsələlər, Quranda olan elmi məsələləri neçə əsrlər sonralar alimlər kəşf elədilər, ixtira elədilər. O cümlədən biri cazibə qanunu idi ki, Newton onu 17-ci əsrdə kəşf eləmişdi. Halbuki ondan əvvəl alimlərin Allaha Quranda buna toxunmuşdu. Göyləri sizin görmədiyiniz sütunlarla ucaldan məhz Allahdır. Bax, bu ayədən alimlər deyirlər ki, həmin o cazibə qanunundan söhbət gedir. Başqa bir yerdə yerin kürə şəklində olmasını danışır alimlərin Allah. Halbuki o neçə əsrlər sonra bilinmişdi. Quran buyurur ki, və həmişə zəif və aciz hesab edilən dəstəni o torpaqların çox xeyir bərəkətli etdiyimiz məşriqlərinin və məğriblərinin, gün çıxan və gün batanlarının. Bunu cəmdə gətirir. Gün çıxanlarının və gün batanlarının. Axı, əgər yer düz olsaydı, bir dənə gün batan, bir dənə gün çıxan olurdu. Bir məşriq, bir məğrib olurdu. Ancaq burada məşriqlər və məğriblər deməklə, demək istəyir ki, yer kürə şəklindədir. Nəyin ki, həmin biz gördüyümüz kimi dörd bucaq şəklindədir. Ulduzların və planetlərin öz orbitindəki hərəkəti barəsində də Quran neçə əsrlər əvvəl danışıb, elmə məlum olmamışdan əvvəl danışıb. Nə günəş aya çatar, nə də gecə gündüzü ötə bilər. Hər biri bir fələkdə üzür. Bax, belə bir elmi ayə var. Bu da Quranın digər bir ecazkar tərəfi. Quranın digər bir tərəfinə də toxunuruq. Bu da rəqabətlə bağlıdır. Çox maraqlı məsələlərdən biri də budur. Həqiqətən çox maraqlı, diqqət ediləsi, mühüm olan tərəflərindən biri budur. Ecazkar tərəflərindən biri budur ki, Quran həm həmin zamanda olan insanları ki, onlar söz ustaları idilər, bəlağət və fəsahət ustaları idilər və bütün insanları qiyamətə qədər olacaq insanları rəqabətə çağırır. Və indiyə qədər heç kəs onun o tələbinə, o iddiasına cavab verə bilməyib. Quranın bu iddiasına heç kəs cavab verə bilməyib. Çünki əgər cavab verə bilsəydilər, mütləq indi İslam düşmənləri ki, əvvəldən var, indi də var, mütləq bunu əllərində bayraq eləyərdilər və deyərdilər ki, Quranın bu ayələri, belə deyək, əsassızdır və elə bu ayələrinə gətirilmiş filan, bu iddiaya gətirilmiş köklü belə deyək, cavablar Quranın ilahi kitab olmadığını və yaxud da əsaslı kitab olduğunu göstərir. Mən həmin ayələr sizin üçün oxuyum. Allah mütəal Quranda buyurur ki, İsra surasının 88-ci ayəsində de, əgər insanlar və cinlər, özə təkcə insanlara yox, digər məxluqları da aləmlərə Allahı gətirməyini icazəli bilir. Çünki Allahdan başqa heç kəs edə bilməz. Nəinki insanlar, Allahdan başqa heç kəs edə bilməz. Çünki bəşər kitab deyil ki, yəni bu ilahi bir kitabdır. De, əgər insanlar və cinlər bir yerə yığışıb bu Qurana bənzər bir şey gətirmək üçün bir-birinə kömək etsələr, yenə də ona bənzərini gətirə bilməzlər. Yenə də ona bənzərini gətirə bilməzlər. Başqa bir ayda deyir ki, onlar ki, deyirlər ki, Quranı özündən uydurdu, sən onlara denən, əgər doğru deyirsinizsə, ümumiyyətlə, əgər bəşər belə bir şey deyə bilərsə, onun kimi özünüzdən 10 surə uydurub gətirin. Quran ki, 114 surədir, əvvəldə bir bütövün demişdi ki, insanlar, cinlər yığışsınlar, onun kimisini gətirsinlər. İndi biraz da iddianı kiçildir. Deyir ki, yaxşı, bütöv gətirə bilmirsiniz, 10 surə gətirin. 10 surə gətirir. Və bu işdə Allahdan başqa kimi bacarırsınızsa onu da köməyə çağır. Çox maraqlı ayələrdir. Hud surəsi 13-cü ayə. Deyir, əgər deyirsinizsə bu bəşər sözüdür, onu da onun kimi 10 dənə surə gətirir. 10 dənə o cürə surə gətirir.
onun mislində surə gətirir. Və bu işdə Allahdan başqa kimi də istəyirsə köməyə çağırır. Başqa bir yerdə deyir ki, yoxsa Peyğəmbər onu özündən uydurdu deyirlər. De, əgər doğru deyirsinizsə, ona bənzər bir surə gətirin. Bir surə. Və Allahdan başqa kimə gücünü satırsa, onu da köməyə çağır. Yəni, təsəvvür edirsiniz, alimlər Allah əvvəl bir Quranı deyir, sonra 10 surə deyir, axırda bir surə deyir. Bu qədər iddialıdır Quran. Quran bu qədər iddialıdır ki, bir dənə surəsini, özdə böyük surə, kiçik surə də fərqi yoxdur. Bir surəsini gətirə bilirsiniz, sizə gətirin. Siz ki, deyirsiniz, bu bəşər sözüdür, bu onu özündən uydurdu. Peyğəmbər onu özündən uydurdu, ayədə belə deyil. Yoxsa onu özündən uydurdu deyirlər, Peyğəmbər deyirlər, onu özündən uydurub. Əgər özündən uydurubsa, yəni bəşər bu şeyə malikdirsə, bir surə gətirsin və Allahdan başqa da kim istəyirlərsə, özünə köməyə çağırsın. Təbii ki, bunun bayaq dediyimiz kimi, yenə deyirik ki, mümkün olmuyor. Əgər mümkün olsaydı, bugün İslam düşmənləri bunu əllərində bayraq edərdilər və Quranın iddiasını puç çıxardardılar və bununla da İslam'a böyük bir zərbə vurmuş olardılar. Əgər bəndəmizə nazil etdiyimizə şəkkiniz varsa, siz də onun mislindən bir surə gətirin. Və əgər bu bəşər kəlamıdır sözünü doğru deyirsinizsə, onda Allahdan savayı şahidlərinizi çağırın. Madam ki, belə bir iş bacarmırsınız, heç bacara da bilməzsiniz, o halda kafirlər üçün hazırlanmış, yanacağı insanlardan və daşlardan ibarət olan oddan həzər edin, çəkinin. Ki, oradakı o cümləsi, o yeri ibarəsi daha mühümdür ki, heç bazara da bilməzsiniz və bacarmırsınız və bazara da bilməzsiniz. Bəs xəbəriniz olsun ki, sizin yeriniz cəhənnəmdir. Bax, bu kimi ayələrlə, Quranın bu rəqabət tələbini gündəmə gətirir və Quranın indiyə qədər rəqabət tələbinə heç kəs cavab verə bilmir. Bizim dərsimiz, bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərsimizdə görüşmək ümidi ilə sağ olun.